Malik Əşdər güclü və qüvvətli bir şəxs və Əmir Əl-Möminin əlinin sərkərdəsi idi. Bir dəfə o Kufə bazarından keçirdi. Orada bir bazar uşağı oturmuşdu və onu tanımırdı. Yazırlar ki, həmin uşağın əlində nəsə yumru bir şey var idi. O götürüb onu Malikə atdı. Malik Əşdər etinasızlıqla keçdi. O keçəndən sonra bir şəxs bazar uşağına dedi: "Bu maskaraya qoyub haqsızlıq etdiyin şəxsi tanıdınmı?" Dedi: "Kim idi?" Dedi: "İmam Əmir Əl-Möminin əlinin qoşun sərkərdəsi." Uşağın bədəninə üşütmə düşdü. Mənim barəmdə bir şey fikirləşməmiş gedim ondan üzr istəyim. Onun ardınca gedib, gördü ki, Malik məscidə daxil olub namaza başladı. 2 rükət namaz qıldı və salamları verdi. Uşaq Malik Əşdərə yalvarmağa başladı ki, "Mən sizə hörmətsizlik edən həmin ədəbsiz və tərbiyəsiz uşağam. Bağışlayın, sizi tanımadım." Bu sözlərdən sonra Malik Əşdər dedi: "Allaha and olsun ki, mən heç məscidə gəlmək istəmirdim. Başqa yerə gedirdim. Məscidə gəldim ki, 2 rükət namaz qılıb sənə dua edim. Allah sənin günahından keçsin, səni hidayət etsin. Görəsən, bu əməlin adı nədir? Böyük əxlaq.